ayın ilk günündən 2019-cu ildən salamlayırıq sizi. Sabahınız xeyir olsun, ATV Səhərin daimi izləyiciləri. Yeni iliniz, yeni ilimiz mübarək olsun. Sabahınız xeyir olsun dostlar, bayramınız mübarək, süfrələriniz bərəkətli, ocaqlarınız yanar, qəlbiniz sevgi ilə dolu olsun. Bütün çətinliklər, problemlər, dərdlər qoy köhnə ildə qalsın. Yeni il sizə və sevdiklərinizə düşərli olsun. ATV Səhər yeni ilin ilk saatlarından etibarən evlərinizin qonağıdır. Qarşınızda isə bizik, mən Jali Həsənli və həmkarım Şahin Əliyev. Amma biz bugün burada tək olmayacaq. Musiqi, əyləncə dolu, qonaqlı, qaralı bayram efiri hazırlamışıq sizə. Bu qarşıdakı çox maraqlı 2 saati bizimlə keçirməyinizi tövsiyə edirik və elə ilk qonağımızı da təqdim edirik. Şahin, mən istəyərdim ilk qonağımızı elə mən özüm təqdim edim. Çünki qonağımız bu studiyaya elə də yad olmayan bir insandır. ATV Səhərin ötən mövsümündə mən həmin dəyərli dostumuzla, həmkarımızla bir efri paylaşmışam. Bizi ötən mövsümdən izləyən tamaşaçılar yəqin ki, artıq bildilər ki, söhbət kimdən gedir. Bəli. Studiyamızın qonağı, hər birinizin çox sevdiyi, istedadlı aktyor, sevimli aparıcımız və təbii ki, əməkdar artistimiz Əkbər Əlizadədir. Əkbər, xoş gəlmişsən. Xoş gününüz olsun. Əkbər, salamlayıram. Salam, salam. Yeni iliniz mübarək olsun. Çox sağ olun. Bayramınız mübarək olsun. Uğurlu düşərli olsun. Yeni ilinizə. Çox sağ olun, əzizim. Yaxşıyam, mən də sizin yeni ilinizi təbrik edirəm. İlimiz bizə düşərli olsun, uğurlu olsun. Ürəyinizdə nə kimi arzularımız, istəyimiz varsa Allah Taala bizi bütün arzularımıza tez bir zamanda çatdırsın, yetişdirsin. Salamlayıram tamaşaçılarımızı da. Yeni iliniz mübarək. Darıxmışdım bu studiyadan tamaşaçılarımızı salamlamaq üçün. Əslində, mən harda oluramsa, düşünürəm ki, orada mənim izim qalır. Yəni, səsim o divarlara hopur. O yer mənə çox doğma gəlir, çox əziz gəlir. Olduğum yerlər üçün mən çox darıxıram. Ümumiyyətlə, üzümə harada xoş baxırlarsa, çalışıram ki, mən orada olum. Sənin üzünə necə belə başqa cür baxmaq olar? Sən gəl, bax, içəri girəndən bu studiyaya doğrudan da yüksək bir əhval ruhiyə gətirdi. Çox sağ olun. Sən o qapıda görəndə istər-istəməz adamın üzündə gülümsəmə yaranır ki, amma Əkbər gəlibsə, özün enerjisini gətirir. Eyni şeyi, Jali, əminəm ki, tamaşaçılar da hiss edirlər və eyni şeyi deyərlər. Çünki Əkbərin apardığı verilişlər daim populyarlığı ilə seçilir və tamaşaçılar da məmnuniyyətlə, elə biz də bir tamaşaçı kimi məmnuniyyətlə izləyirik. Çox sağ olun, əzizim, minnətdar. Mən də sizi səhərlər izləyirəm. Uşaqları ki, məktəbə, bağçaya aparanda mütləq sizi izləyirəm. Qaydanda da hələ verişiniz davam edir. Yorulmayasınız. Əşbər, əslində 2018-ci il demək olar ki, elə bizim gözümüzün qarşısında keçib sənin 2018-ci ilin. Bəs bizim görmədiyimiz, bilmədiyimiz məqamlar haqqında bir məlumat verək tamaşaçılarımıza. Nə ilə yadda qaldı sənin üçün? 2018-ci il, ümumiyyətlə çox qəribədir ki, ilin başlanğıcı, yanvar ayı həmişə mənim üçün düşərli olur. Aha. Mən bunu gözləmirəm, amma ümumiyyətlə ildən gözləyirəm, amma yanvar ayında gözləmirəm. İlin ilk ayı mənim üçün çox düşərli olur. Elə 2018-ci ilində yanvar ayından başlayaraq uğurlar biri-birini başladı əvəzləməyə. Mart ayının 6-sı mən ilk dəfə olaraq ATV telekanalında ATV Səhər proqramını apardım. Ümumiyyətlə ATV-yə dəvət aldım. Bu mənim üçün həyatımda ən əlamətdar günlərdən biri oldu. Yəni mənim yaradıcılıq səhifəmə yazıldı. Sonra yenə də ATV telekanalında mən deyərdim ki, ən uğurlu layihələrdən, proqramlardan biri olan Həyətimiz layihəsi baş tutdum. Bəli. O ki qaldı teatrdakı fəaliyyətimə Molla Nəsrəddin 5 Arvadı tamaşasında çox böyük bir obraz rolu mən oynadım. Adətən yaratdım deyirlər, amma mən oynadım. Onu tamaşaçılar deməlidir. Təvazökarlıqdan irəli. Bəli, bəli, mən baxın, çox təvazökarım. Molla Nəsrəddini oynadım. Yenə də 2018-ci ildə prezident mükafatına layiq görüldüm. Nə gözəl. Təşəkkür edirəm. Təbrik edirik. Uğurlarımız oldu. Bəli, elə uğurlar. Həmin il, daha doğrusu həmin hadisə bizim efir günümüzə düşmüşdü. Doğrudan da Əkbərin yerinə elə mən özüm sevincliydim. Elə bilirdim o təqaüdü mən özüm almışam. Çox sağ olun. Mükafat. İnşallah bütün dostlarımıza qismət olsun. Bax çox belə. Əkbər, 2018-də ən yadında qalan, maraqlı, sənin üçün belə heç vaxt ağlından silinməyəcək hansı hadisə yaşandı? Acılı şirin nə oldu? Ondan danışmaq istəmirəm, amma sadaladığım bu əlamətdar günlər doğrudan da mənim həyat səhifəmə yazıldı və ən ümdəsi isə sözünə qüvvət Jalə vurğulamaq istəyirəm ki, ah, nə az, nə çox, düz 25 ildir ki, artıq mən bu il Azərbaycan Dövlət Musiqili Teatrında işləyirəm, çalışıram. Ay, maşallah. Adətən, çox sağ olun.
Adətən aksiyonlar bir teatrda işləyəndə digər teatrlarla paylaşırlar. Düzdür, mən Kavelin teatrında da, Bəşir teatrında da, Akademik Milli Dram teatrında da çalışmışam. Amma el arasında deyirlər göbək kəsdi. Mənim göbəyim musiqi teatrda kəsdi. Yəni, hansı teatrda çalışsam da belə, yenə də bağlılığım, o etibarlığım, sadiqliyim musiqi teatr olub. Buradan onlara da sizin kollektivdə salamlarımızı çatdırırıq. Onların da bayramını təbrik edirik. Bu yeni il bütün teatr kollektivləri üçün, həmçinin də musiqi teatr kollektivi üçün uğurlu olsun. İnşallah. Yeni bir tamaşayı da başlamışıq. Bizim çox istedadlı rejissorumuz, əməkdar incəsənət xadimi Mehriban Ələkbərzadə Çarəsiz Sərnişinlər əsərini qurur. Orada mənim rolum olsa yaxşıdır, məsuliyyətsiz. Sən və məsuliyyətsiz. Yəni, kim desə də, mən həqiqətən inanmaram sənin haqqında deyilən o sözə. Çünki bizim efiri başlayırdı 07.45-də və haradasa 8-in yarısından, 8-i işləmişdən deyərdim, bəlkə də Əkbər gəlirdi, studiyada dayanırdı və o həyəcanla baxmayaraq ki, adam peşəkar aparıcıdır, illərdir efirlərdədir, amma yenə də hər gün səhər tezdən burada olurdu və özü üçün məşqlər edirdi ki, nə olsun ki, mən bura bələdəm, amma yenə də mən tamaşaçıların qarşısına çıxıram. Bu rəsində elə peşəkarlığın göstəricisidir, peşəkarlar elə edirlər, peşəkar olmayanlar onu etmirlər. Bütün adlar ağıllı, ağılsız, məsuliyyətsiz kişi, qadın, oğlan, qız adıyla verilib. Ağıllı, ağılsız oynayır. Ağılsız, ağılını oynayır. Məsuliyyətsiz, məsuliyyətini oynayır. Bunu demədim. İstədim, siz saxlayın. Gələb baxasınız, inşallah. İnşallah. Dəvət eləyərsiniz. Mütləq, inşallah. O ki, qaldı yeni ilə. Dünya yeni ilin gəlişini müxtəlif cür qarşılayır. İtalyanlar deyirlər, ən köhnə mebel əşyalarını pəncərlərdən aşağı atırlar. Təbii ki, bunu italyanlar bildiklərinə görə həmin sahada, həmin gündə pəncərə altından keçmirlər. Yunanistanda deyirlər, xanımlara aid olan bütün işlər ötürülür, daşınır bəylərin öhdəsinə onlara həvalə olunur. 8 mart rolu oynayırım demək yeni ilə. Demək olar. Mütləq o adəti Azərbaycanda da ənəniyə çevirmək lazımdır deyə düşünürəm. Görünür ki, yox, mən deyərdim ki, Azərbaycan kişiləri daha çox humanistdir xanımlarına qarşı. Ona görə onlar yeni il günü belə davranırlar. Almanlar həmin gündə çıxırlar masaların, stulların, kətirlərin üzərinə saat 12-ni vurar vurmaz. Atlandırlar ki, biz yeni ilə qədəm qoyduq, yeni addım attıq. Və sən necə, dünən, bax, necə qədəm qoydun yeni ilə? Sən son üstünə hoppanı beləmədin? Yox, mən hərəkətləri eləmədim, amma uşaqlaşıram həmin gündə, inanırsınız. Çox uşaqlaşıram. Çoxumuz kimi, əslində bu yeni il elə bir bayram ki, doğrudan da uşaqlıqdan ən çox sevdiyimiz bayramdır, bəlkə ona görə. O assosiasiya bizdə qalır deyə Şahinin sözünə qüvvət. Uşaqlaşırıq hər birimiz, baxmayaraq ki, müəyyən yaş həddinə gəlib çatırıq. Mən dünən səhnədə olduğum ailəvi istirahət mərkəzlərinin birində aparıcılıq missiyası mənə həvalə olunmuşdu. Çox gözəl keçdi. Ümumiyyətlə, tamaşaçılarla, insanlarla bərabər, birlikdə, cəm halında, yeni ili qarşılayanda insana daha xoş təsir bağışlayır. Düzdür, hər kəs arzulayır ki, evdə bir masa ətrafında iləşib ailə üzərinə olsun. Amma bu sənətimlə bağlı mən məcbur oldum ki, səhnədə olum. Deyirlər, kim ki, həmin günü evdə olmuşsa, bu 7 il təkrarlanır. Mən bunu amma... Səndə neçənci ildir bu? Üçüncü ildir. Dörd ildə el olacaq. Yox, amma adətən bunu Novruz bayramı üçün deyirlər. Yeni il üçün amma düşünürəm ki, harada olursan ol, sənin onsuz ürəyin, qəlbin hər zaman sevdiklərinlə döyünür. Sözsüz. 2019-dan nə gözləyirsən, Əkbər? 2019-cu ildən ilk növbədə əzizlərimə, doğmalarıma, məni sevən insanlara, mən sevdiyim insanlara, xalqımıza, tamaşaçılarımıza ilk növbədə can sağlığı, əmin-amanlıq arzulayıram. Sülh olsun, aydın səma olsun, uşaqlarımız xəstəliklərdən uzaq olsun, sağ-salamat böyüsünlər, ürəyimizdə nə kimi arzularımız varsa o arzularımıza çataq. Ən böyük, ən ümdə arzular ola bilər, amma gələk yorğanına görə ayaqlı uzadasan. Əsas odur ki, addım ba addım çata biləcəyimiz arzularımız bizdən çox da uzaq olmasın, gen düşməsin. Əsas hədəflərimiz bəlli olsun, məqsədimiz aydın olsun və bu məqsədə hədəfə doğru inamla irəliyə bilək gün bə gün, saat bə saat. Amin inşallah. Çox vaxt mənə deyəndə ki, sən arzularına çata bilməyəndə onları belə qatlayıb qoyursan bir kənara, yəni bastırırsan, deyirəm yox, əsla. Mən hansı arzuların ardıcan gedirəmsə, onlar mənim üçün hansısa məqamda, anda, vaxtda xəyala çevrilmir. Mən mütləq gedib o mənzil başına çatıb,
qapını döyüb, onu soraqlayıb, axtarıb tapmalıyam. Yox cavabı alandan sonra mən geri qayıda bilərəm. Yoxsa belə yarı yoldan heç vaxt qayıtmaram. Yox cavabı almarsan inşallah heç vaxt. Yəni bütün arzuların reallaşsın bu yeni il xüsusi olaraq. Və o döydüyüm bütün qapılar üzünə hər zaman xeyirlər açılsın. Amin, amin inşallah. Bu hər birimizin istəyi, hər birimizin arzusudur. Əkbər, biz səni bura dəvət etmişiksək, bugün səni burada musiqisiz yola salmayacaq. Çünki bilirik ki, sən eyni zamanda çox gözəl ifaya maliksən. İstərdik o ifanla bizim tamaşaçıları sevindirəsən. Oxumazdan əvvəl söyləyim ki, bu mahnım Vaqif Səmədovlunun sözlərinə bəstələnib. Bizim ölməz bəstəkarımız Emin Sabitoğlu bəstələyib. Evləri Köndələn Yar tamaşasındandır. Yaşar Nuri oxuyub bu mahnını. Ondan sonra mən Əkbər olaraq, aktyor olaraq bu mahnı ifa eləyəcəm. Qalır yoldadır, yeni il gəlir yenə Saatlar qulaq verir onun addım səsinə Bir ildir gözləyirik, arzulayırız onu İndi neçə göz çəkir yeni ilin yolunu Yeni il elçisidir gələn günlərin Yeni il müjdəsidir saf gönüllərin Gələn günlərin yeni il müjdəsidir saf könüllərin Gəl səninlə açılsın arzular səhər kimi Gəl sevindir aləmi gözəl şad xəbər kimi Hamıya hədiyə ol, cavanlara toymuşam Gəlişinlə sevinsin, nəğmə desin hər insan Yeni il elçisidir, gələn günlərin Yeni il müjdəsidir, saf gönüllərin Yeni il elçisidir, gələn günlərin Yeni il müjdəsidir, saf gönüllərin Sənin gəlişinlə bura başqa bir ad hava gəlir. Çox sağ olun. Çox sağ olun, çünki mən dostların yanındayam. Bilirəm, məni necə qarşılayacaqsınız və bunun qarşılığını da görəndə başqa cür ola bilməz. Təşəkkürlər, Əkbər. Bu gözəl əhval, bu yüksək əhval indi tamaşaçılarımıza da sirayət elədi və buna görə xüsusi təşəkkürlər. Çox sağ olun, əzizim. Minnətdaram. Bir daha yeni ilimiz, bayramlarımız mübarək olsun. Salam, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Kristal Abşeronun sponsorluğu ilə hava proqnozuna baxırsınız. Sumqayıtda yerləşən Kristal Abşeron 9 və 10-cu mikrorayon layihələrində yaşayışa hazır binada tam təmirli, 2 otaqlı studiya tipli mənzilləri artıq 38.500 manata. Təmirdə İtaliya, İspanya, Almanya və Türkiyə istehsallı materiallardan istifadə olunub. Bütün mənzillər çıxarışla təmin edilir. Bugün alın, bugün köçün.
İndi isə hava haqqında. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosundan bu günə əldə etdiyimiz hava məlumatı ilə sizi tanış etmək istəyirəm. Ordu, Bakı, Ulfa, Naxçıvan, Şahbuz və Şərurda havanın temperaturu gündüz saatlarda 4-6, gecə temperaturun -3, -1 dərəcəyə kimi aşağı düşəcəyi gözlənilir. Bu ərazilərdə yağmurlu hava şəraiti keçəcək. Yuxarı Qarabağ bölgəsində Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər, Daşkəsən, Zəngədəbəydə havanın temperaturu gündüz saatlarda 2-5, gecə temperaturun 2 dərəcədən 3 dərəcəyə kimi şaxta olacağı bildirilir. Qərb bölgəsi içində yağmurlu hava şəraiti hökm sürəcək. Qazax, Tovuz, Şəmkir, Göygöl, Goranboya, Ağdam, Füzuli, Cəbrayıl bölgəsində isə havanın temperaturu gündüz saatlarda 6-9, gecə temperaturun 3-5 dərəcəyə kimi aşağı düşəcəyi bildirilir. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Axsu. Bu bölgələrdə isə havanın temperaturu gündüz 4-7, gecə temperaturun 3 dərəcədən 1 dərəcəyə kimi şaxta olacağı bildirilir. Şimal bölgəsində Quba, Xaçmaz, Qusar, Şabran, Xızı, Şamaxıda isə havanın temperaturu gündüz 2-7, gecə 3 dərəcədən 5 dərəcəyə kimi şaxta olacaq. Mərkəz Aran bölgəsində də yağmurlu hava şəraiti hökm sürəcək. Mingəçeviri, Biləsuvar, Ağdaş, Sabirabad, Göyçər, Şirvan, Yevlax, Salyan, İmişli, Ağcabədi və Kürdəmir. Bu bölgələrdə isə havanın temperaturu gündüz 8-10, gecə temperaturun 3-6 dərəcəyə kimi aşağı düşəcəyi bildirilir. Masallı, Lənkəran, Astrolerik, Yardımlıda isə havanın temperaturu gündüz 5-8, gecə temperaturun 5 dərəcədən 1 dərəcəyə kimi aşağı düşəcəyi gözlənilir. Gəncədə yağmurlu hava şəraiti hökm sürəcək, havanın temperaturu gündüz 7, gecə 2 dərəcə olacaq. Bakı və Abşeron yarımadası havasına gəlincə isə Sumqayıtda havanın temperaturu gündüz 8, gecə 3 dərəcə olacaq. Bakıda əsasən yağmurlu hava şəraiti hökm sürəcək, şimal qərb küləyi əsəcək, atmosfer təzyiqi 757 mm civə sütunundan 764 mm civə sütununa yüksələcək. Bakıda havanın temperaturu gündüz 8, gecə 3 dərəcə olacaq. Bax belə havadan sizi xəbərdar etdik ki, planlarınızı havaya uyğun düzgün qurasız. Baxdıqca baxılan kanal ATV-yə baxmağa isə davam edin. Sağ olun, salamat qalın. Yeni ilə köhnə qiymətlərlə. 31 yanvar tarixinə dək Kristal Abşeronun Sumqayıtda inşa etdiyi 10-cu mikrorayon layihəsinə gəlin, 9580 manat ilkin ödənişlə yaşayışa hazır tam təmirli 2 otaqlı studiya mənzili aylıq 370 manat ödəməklə əldə edin. Sənədləşməyə vaxt itirməyin. Mənzillərin sayı məhduddur. Ətraflı 018-64-2-0200. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Azərbaycan tarixi müstəqilliyini bərpa etdikdən, xüsusən də xalqın dəvəti ilə ümumili lider Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra ölkə gənclərinin sağlam ruhda tərbiyəsi, əsil vətəndaş kimi formalaşması naminə məqsəd yönlü islahatlara başlandı. 1996-cı il fevralın əvvəllərində Azərbaycan gənclərinin ilk forumu keçirildi və bununla da gəncliyin inkişafına dəstək dövlət siyasətinin əsas istiqamətlərindən birinə çevrildi. Ulu Öndərin 1997-ci ildə imzaladığı fərmanla fevralın ikisi ölkədə Gənclər günü kimi təsbit olundu. Son illər Azərbaycanın dövlət siyasətinin əsas istiqamətlərindən biri də gənclər siyasətidir. Ulu Öndər Heydər Əliyevin siyasi məktəbinin yetirməsi olan Prezident İlham Əliyev bu meyarları nəzərə alaraq ölkəmizin qüdrətli dövlətə çevrilməsi naminə gənclərə böyük inam bəsləyir. Ölkəmizdə onlara yüksək şərait yaradılması istiqamətində dövlət proqramları qəbul edilir. Yola saldığımız 2018-ci il gənclərimiz adına bir çox layihələrin uğurlu icrası ilə yadda qaldı. İlin yekunları barədə isə gənc millət vəkili Şahin İsmayılov ATV Səhərə danışıb. 2018-ci il ərzində gənclər siyasətindən bağlı ölkədə bir sıra hadisələrin şahidi olduq. Həm böyük beynəlxalq tədbirlər, o cümlədən Azərbaycan gənclərinin növbəti forumu keçirildi. Forum özü bir tarixi hadisədir. Birinci forum Ulu Öndərin vaxtında həyata keçirilmişdir və bu mərhələli şəkildə həyata keçirilir və bu il biz növbəti forumun iştirakçıları olduq. Eyni zamanda bir sıra yerli və beynəlxalq tədbirlərin iştirakçısı olduq. Bundan başqa bu il ərzində
Gənclər fondunun bilirsiniz strukturunda müəyyən dəyişikliklər oldu və Gənclər fondu bir sıra layihələrlə yadda qaldı. Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi kifayət qədər həm yerli səviyyədə, həm beynəlxalq səviyyədə layihələrin icrasında həyata keçirilməyə nail oldu. Bütövlükdə düşünürəm bu il də uğurlu il oldu gənclər, təbii ki ölkəmiz üçün, o cümlədən gənclərimiz üçün və gələcək illər daha maraqlı layihələrimiz şahid olacaq. Azərbaycanda 300-dən çox gənclər təşkilatları var, 100-dən çox tələbə gənclər təşkilatları var. Bütövlükdə bu təşkilatların hər biri də ətrafında kifayət qədər gənci birləşdirir və gənclər siyasətinə öz səlahiyyətləri çərçivəsində töhfə verməyə çalışırlar. Jalen, nə deyirsən? Ay, Şahin, kimsə mənə hədiyə göndərib, onu açmağa çalışıram ki, göm içindən nə çıxır, nə göndəriblər. Onda biraz gözlə, indi fasilə olacaq. Fasilədə birlikdə açarıq, baxarıq, görək onun içində nə var. Qılmaz ki. ATV Səhər davam edir. Bugün bizim bayram proqramımızdır. Bugün tam fərqli bir formatda sizin xidmətinizdəyik. Təbii ki, bugün də həmişə olduğu kimi ölkəmizin nail olduğu nailiyyətlər haqqında, uğurlar haqqında danışacağıq. 2018-də nəzər salacağıq. 2019-da bizi nələr gözləyir bu barədə danışacağıq qonaqlarımızla, amma eyni zamanda musiqili qonaqlarımız da olacaq. Şahin, sənin sözünə qüvvət. 2018-də bax öz adını bu musiqi dünyasına yazdıran, tək 2018-də yox, artıq bir neçə illərdir ki, o səhnədədir. Öz adını musiqi sənətinə yazdıran, öz möhrünü vuran, öz dəsti xətti olan, gənc olmasına baxmayaraq bir neçə uğurlara imza atan bir dost dostumuzu bugün biz studiyamıza qonaq çağırmışıq. O da ilə öz dostu ilə gəlib hər zamanki kimi. Mən ondan kiçik bir elementlər istəyərdim ki, tamaşaçılarımız bilsinlər ki, söhbət kimlə gedir. Bəli, studiyamızın bugünkü qonağı Çingiz Mustafayevdir. Xoş gəlmişsən, Çingiz. Xoş gördük. Bayramın mübarək. Siz gəlirsiniz, yoxsa mən gəlim ora. Sən əyləş, biz gələrik sənin yanına. Kimi, gəlin. Necəsiz? Bayramınız mübarək olsun. Yaxşı olmağa çalışıram. Dünən necə keçirdiniz bayramı? Dünən yaxşı keçdi. Yəni mən xüsusən belə bayram çalışıram, hər gün bayram kimi yaşayım açığı. Ona görə çox belə ayrı seçki eləmirəm mən ayrı gün. Səhər tezdən burada sizdə demək bir o qədər yaxşı keçməmisiniz əslində. Əslində səhər yaxşı yatmamışam. Yəni biraz yuxusuz oldum. O olur, məsəl üçün gözünüzü belə bağlayırsınız və özünüzü aladırsınız, güya yatırsınız, amma əslində yatmırsınız. Yata bilmirsiniz. Özünüzü elə aparsınız, göyə yatırsınız. Bax, mən bu gecəm belə keçdim. 2019-dan Çingiz Mustafayev nə gözləyir? Əlimdə olanları itirməməyi arzu edirəm, həqiqətən. Yaxınlarıma can sağlığı istəyirəm. Dostlarımın, çox az sayda dostum var əslində. Olan qalan az saylı dostlarımın da sadiq olmağını, yanımda olmağını və insanları xoşbəxt görməyi hər zaman. Çünki mən sənət insanı olduğum üçün energetik olaraq mən əgər məsəl sizin keyfiniz yoxdursa, bu mütləq mənə keçəcək. İstər mən, məsəl üçün, çox yaxşı olsun işlərim, güclərim, əgər sizi mən xoşbəxt görməsəm, istərsə mən özümə haram biləcəm o xoşbəxtçiliyi, həqiqətən, mən belə yaşayıram. Ona görə hər kəsi xoşbəxt görməyi arzulayıram və bütün tamaşaçılarımız hər zaman, yəni bizi izləyənlər hər zaman gülsünlər, özləri gülüşlü olsun. Amin inşallah, biz amin, də qatılırıq sənin arzularına və 2019-u dedin nə gözləyirsən? 2018 sənin yadında necə qaldı Çingiz? Nələr əldə etdin, hansı uğurları imza atdın? Musiqilərin sözsüz ki, biz hamımız çox sevirik və sevə-sevə də dinləyirik. 2019-da da yəqin ki, bu planların davam edəcək. Biraz bizə 2018-indən danış. Gözlədiyin kim oldu mu 2018? Ümumiyyətlə, heç nə gözləmirdim açığı. Amma maraqlı keçdi, nə barədə maraqlı keçdi. Yəni sənət baxımından, karyera baxımından deyə bilmərəm ki, belə dəhşət uğurlu oldu. Təbii ki, mahnılar oldu, hansı ki, sevildi və s. Yəni bu normal bir şeylərdir. Yəni bunu mən qeyri-adi bir şey kimi qəbul eləmirəm. Amma çox sınaqlar oldu və çox şükür Allaha, o sınaqlardan yaxşı keçdim. Və mənim üçün əsas elə yaşamağın bu dünyada gəlməyimin səbəbi elə mənə bu sınaqlardır, sınaqları düzgün keçməkdən ibarətdir. İlin axırında düşünürsən, bu illəri mən necə keçdim sınaqlardan, necə insan oldum ümumiyyətcə bu ildə, pislik mələdim, yaxşılıq mələdim və indi baxıram, geriyə baxanda görürəm ki, çox şükür olsun bu il mənim üçün yaxşı keçdi. Yaxşı dediyim odur ki, yəni ki, sınaqlardan yaxşı keçdim. Bunun özü də böyük bir şeydir. Ən azı heç kəsi incitmədim, mən belə düşünürəm. Laf yaxşı. Düşünürük ki, 2019-da da əgər sənin bu məntiqlə həyatına davam etmirsənsə, 2019 və bundan sonraki illərin də hər zaman belə olacaq. Əsas məqsədimiz. Çingiz, biz istəyirik ki, çıxıb gedəsiniz. Yox, çıxıb gedəsiniz, amma burada yox, bura gələsiniz. Çünki mən istəyirəm ki, sənin ifanı dinləyək. Çünki səhər tezdən biz
bu dəqiqə cəmaat nə edir? Yəni bayram axşamı olub dünən, səhər oyanıblar, baxırlar. Yatmağa yatırlar. Hə, əgər bayram səhər. Oyatmaq lazımdır ki, oyanın. Çingiz dedi ki, mən istəyirəm ki, insanlar xoşbəxt olsun. Bəli, mən onlar xoşbəxt olanda mən də xoşbəxt olaram. Elə isə indi insanları biraz bir qədər xoşbəxt etməyə vaxtıdır. Onda mən indi oxuyacağam mahnı bizim bütün dünyada yaşayan azərbaycanlarımız üçün. Bəstələmişəm. Sözüm musiqisi mənə aiddir. Mahnı Qürbət adlanır. Aha. Bütün dünya azərbaycanlılarını təbrik edirəm və bu mahnı ilə təbrik edirəm. Əla. Çox sağ ol, buyur, eşitək. Vətənimdən uzaqda, dost-tanışdan kənarda yaşamaq deyil ki, qardaş Vardır hər bir imkanım, hər istədiyim malım Bilməzdim, təndirə möhtac qalım Vətənimdən uzaqda, qulağım hey soraqda Yaşamaq çətindir, qardaş Qürbətdə olan zaman Tarın kəmanın səsi eşidəndə doldurur gözləri Bugün kimi yadındadır Məhləmizdə qoşularmız Birimiz dara düşəndə O biri kömək edərdi Günümüz belə keçərdi Darıxır ürəyim Bax uşaqlıq illərim Necə qayğısızıydı Sevgi doluydu o günləri Vətənimdən uzaqda, doğmalardan kənarda Yaşamaq qəlizdi qardaş Zəng edib yazışsam da, görüntülü danışsam da Ayanacan qoxun çatmır həyatında Vətənimdən uzaqda, haralarda oldumsa İstilik görmədim oralarda Qürbətdə yaşayandan itib ağzımındadır Yoxdur burada anamın dolması Bugün kimi yadındadır Çardıq bayramları Burada o günlər indi Sadəcə bir xəyaldır Qəribçiliyinə yamandır Darıxır ürəyim Bax uşaqlıq illərim Necə qayğısızıydı o günlərim Darıxır ürəyim Ah məktəb illərim Necə də sevgi doluydu o günlərim Çox gözəl, çox gözəl müsibə. Dinləyicilərimiz də, tamaşaçılarımız da belə düşünür. Çox maraqlı, çox gözəl sözləri də var. Və amma bir şey də deyərdim ki, indi qürbətdə yaşayan azərbaycanlılar bir o qədər də xoşbəxt olmadılar. Əslində, yəqin ki, bir kövrədilər, bir niskil yarandı. Amma əvəzində indi Azərbaycanda olan insanlar çox xoşbəxt oldular ki, bir daha indi Azərbaycandadırlar. Əslində, elədir, bax, mən bu illəri xaricdə bir neçə ay qaldım Amerikada. Və o darıxmaq hissi var. Əslində, biz darıxmaq deyəndə bizə kədəri kimi gəlir ki, darıxmaq. Amma əslində, o qədər gözəl hissi darıxmaq. Və mən həmişə darıxmağın tərəfindəyəm. İstər bu sənin sevgilindir, məsəl üçün də. Yəni, sən darıxmalısan, mütləq qaydada. Və ən böyük sevgilər də belə olub həmişə. Romeo, Juliet, Leyli, Məcnun. Bunlar qovuşamayıblar, darıxıblar. Və ancaq insan darıxanda onun şiddətini hiss eləyə bilir sevginin. Bu vətəndir, bu sevgidir, fərqi yoxdur, bu anadır. O darıxmaq səsində gözəl bir şeydir.
Çingiz, 2019-da yəqin ki, belə hədiyə ilə girdin, sevdiklərinə hədiyə aldın, sənə hədiyə aldılar. Ən çox sevdiyin hədiyə nədir? Mən biraz bu barədə fərqli düşünürəm, hədiyə baxımından. Məncə, sən ümumiyyətlə fərqli düşünürdün. Ümumiyyətlə, çalışaram, hər zaman dostlarıma hədiyə almıram. Amma, məsəl üçün, ad günlərində nəsə təşkil edirəm, məsəl üçün, yer təşkil edirəm, ad gün təşkil edirəm, yer içirik, əylənirik, belə. Amma, təbii ki, hədiyə elə bir şeydir ki, hər zaman vermək də xoşdur hədiyəni, qəbul eləmək də xoşdur. Ona görə, ən əsas birinci yeri təbii ki, mənim anamdır və nənəmdir. Yəni, bu ikisi mütləq qədədə hədiyə ilə təmin olunur. Nənəmə bilmirəm, nə alım? Hər dəfə anama asanlıqda almaq nəsə də, nənəm yaşlıdır. Bir gün təzik aparatı aldım, bir gün artıq heç də qalmıyor. Bunlar onu xoşbəxt edir. Mənə bir həftə vaxt lazım ki, mən düşündüm, nənəmə nə ala bilərəm mən? Şərf almışam, təzik aparatı almışam, artıq nə alım, bilmirəm. Allah can sağlığı versin, anana da, nənənə də. Çingiz Mustafayev uğur qazanmaq üçün, bax, bu indiki Çingiz Mustafayev olmaq üçün nələr etdi, nələrdən keçdi? Yenə də fərqli düşüncə, məndə belədir. Başqalarında başqa cür olur bilirəm. Mən güvənirəm yaradana və hər zaman ona güvənirəm, əssalam. Və dedim ki, məqsəd birdir. Məqsəd odur ki, nə olursa olsun, nə qazansan da uğur, pul da qazansan, uğur da qazansan, vəzifə, fərqi yoxdur. İnsan bəzi şeyləri itirməməlidir, bəzi keyfiyyətləri. Çünki elə şeylər var ki, onu itirəndən sonra sən qaytara bilmirsən. Yəni, əsas məqsəd mənim üçün budur və yəqin ki, yaradan da bunu görür və mənə qapılar açır. Hər zaman qapıların açıq olsun, Çingiz. Elə tamaşaçılarımızın da, qoy bu 2019-da bütün problemlərdən, dərdlərdən uzaq olasan. Çox sağ olun, Çingiz. Sizə təşəkkür edirik. Uğurlar arzuluyuruq. Qoy bu 2019-cu il sizin üçün uğurlar olsun, uğurlu olsun, fərqli uğurlar gətirsin. Və tamaşaçılar sizi sevsinlər daim. Sizin mahnılarınızı, sizin yaradıcılığınızı gözləsinlər, darıxsınlar sizin üçün dediniz. Darıxmaq gözəldir. Bəli, darıxmaq gözəldir. Təşəkkürlər. Sağ olun ki, bax, sağ olun. Elə mən də sizə bir şeylər arzuyum. Gərgin vaxtda, bayram günlərində təbii ki, sizin üçün gərgin olur. Vaxt tapdınız bizim üçün. Təşəkkürlər, sağ olun. Sağ olun. Azərbaycan ordusu ilbəil güclənir. Ölkəmiz regionda ən güclü orduya, hərbi texnikaya sahibdir. Bunun təməli isə ümumilli lider Heydər Əliyev tərəfindən qoyulub. O, müstəqil Azərbaycana rəhbərliyə başlayan kimi Müdafiə Nazirliyinin və Silahlı Qüvvələrin təkmilləşdirilməsi istiqamətində bir sıra addımlar atır. Hərbi əməliyyatlarda uğurlar qazanılır. Bundan sonra isə düşmən atəşkəs barədə razılaşmaya imza atmağa məcbur olur. Ümummilli liderin ordu quruculuğu sahəsində gördüyü işləri onun davamçısı Prezident İlham Əliyev davam etdirir. Ordunu xalqın, vətənin əsas keşikçisi hesab edən ölkə başçısı hərbiyə xüsusi diqqətlə yanaşır. Onun sərəncamı ilə Müdafiə Sənayesi Nazirliyi yaradılır. Bununla da Azərbaycan öz silah sursatını istehsal etməyə başlayır. Ölkəmizin beynəlxalq miqyaslı sərgilərdə nümayiş etdirdiyi məhsullar hər zaman diqqət mərkəzində olub. Bütün bunlarsa qüdrətli ordumuzun gücünü göstərir. İlin sonunda isə Müdafiə Naziri General Polkovnik Zakir Həsənov əskərlərə bayram hədiyyəsi olaraq açıq qapı günü elan etdi və əskərlər bayramda valideynləri, doğmaları ilə görüşmək imkanı əldə etdilər. 2018-ci ildə mən sizə deyim ki, bütün döyüş hazırlığı ilə, döyüşə hazırlığı ilə nəzərdə tutulan proqramda bütün tədbirlər həyata keçirilib, bütün təlimlər həyata keçirilib və artıq demək olar ki, bizim mütəxəssislərimiz öz bacarığını Azərbaycandan kənarda olan yarışlarda özlərini göstəriblər. Məsələn, Rusiyanın tank biatlonudur, Qazaxıstandadır, snayperçilərdir, topçulardır, Türkiyədədir xüsusi təyinatlılarımızdır və mən sizə deyim ki, 28 dövlətdən bizim xüsusi təyinatlarımız Türkiyədə keçirən yarışlarda birincilik qazanıb gəlmişdilər. Ondan qeyri bilirsiniz ki, bizim çox möhtəşəm paradlarımız keçdi, yəni iki parad demək olar ki, keçdi 100 illi ilə bağlı. O parad da artıq nətər deyələr Azərbaycanın alınan yeni silahlar təqdim olundu, nümayiş olundu orada və artıq Azərbaycanın bugün silahlı qüvvələr nəyə malik olduğu, hansı silahının silahlandığı nətər deyələr göstərildi. Bütün sahələr üzrə Azərbaycanın silahlanma işi demək olar ki, ən yeni silahlarla
təmin olunub. Ondan qeyri bilirsiniz, bizim şahinlərimiz göydə öz professionallığını göstərdilər. Hərbi hava qüvvələrinin nümayəndələri çox sayılı müştərək Türkiyədə keçirilən təlimlərdə iştirak ediblər. Türkiyə hava qüvvələri ilə birlikdə onlar gəlib burada iştirak ediblər. İri miqyaslı təlimlər keçib. Son təlim demək olar ki, 20-25 min AHT-dən nətədir şəxsi heyətin təlimləri keçirib. Geridə qoyduğumuz il idman sahəsində qazandığımız uğurlar və medallarla da zəngin oldu. İdmançılarımız 2018-ci ildə qatıldıqları bütün turnirlərdən demək olar ki, üzaq çıxdılar. Bundan başqa ölkəmiz də qonaqlı qaralı olub. Xeyli əcnəbi idmançıya və turistlərə qucaq açan ölkəmiz bir çox beynəlxalq və yerli turnirlərə də ev sahibliyi etdi. Qarabağ Futbol Klubu Avropa Ligasının qrup mərhələsində vəsiqə qazandı. Bununla da Arsenal, Sporting kimi nəhəng klubları paytaxta gətirdi. Elə idmanın digər növlərində də əldə olunan uğurlar Azərbaycanı idman ölkəsi kimi dünyaya tanıtmaqda mühüm rol oynayıb. Yola saldığımız 2018-ci ildə ölkəmiz müxtəlif idman növlərini əhatə edən önəmli beynəlxalq idman yarışlarına ev sahibliyi etdi. Bunlardan ilki dünyanın ən reytingli avtomobil yarışı olan Formula 1 üzrə Azərbaycan Grand Prix-sidir. Aprelin 27-29-unda keçirilən yarışın qalibi Lewis Hamilton oldu. Daha sonra iyunun 5-9-unda ölkəmizdə Beynəlxalq Velosipedçilər İttifaqının BMX Racing növü üzrə dünya çempionatı təşkil olundu. Yarışda 43 ölkədən 1500-dən çox idmançı iştirak etdi. Həmçinin 2018-ci ildə idman gimnastikası üzrə Dünya Kuboku və Avropa Çempionatı da Azərbaycanda keçirildi. 2018-ci ildə paytaxt Bakı Capoeira və Judo üzrə Dünya Çempionatlarına ev sahibliyi etdi. Judoçularımız mundialda 1 gümüş və 1 bürünc medal qazandı. Gənc idmançılarımız isə Buenos Aires-də keçirilən Olimpiya oyunlarından qızıl medalla qayıtdılar. 2018-ci ilin əsas yarışı Argentinada keçirilən yeniyetmələrin Olimpiya oyunları idi. Biz bu oyunlarda iştirak etdik. Bu oyunlar çox çətin oyunlar idi, çünki çox az iştirakçı var idi. Seçim çox güclü idi. Ona görə biz cəmişi 17 idmançı ilə iştirak edə bildik. Lakin buna baxmayaraq 17 idmançımızın 7-si medal qazandıq. Biz yəni gözəl nəticə əldə etdik və bu oyunlarda bir çox gələcək Olimpiya oyunlarının çempionlarını biz gördük, yəni perspektivli uşaqları gördük və onlar mənim ümidim ki, gələcəkdə Azərbaycan şərəfini ən yüksək yarışlarda qoruyacaqlar. 2018 həm də şahmatçılarımız üçün düşərliyi oldu. Xüsusilə də Şəhriyar Məmmədyarova ilk olaraq dünya reytingində 3-cü olan qrasmeisterimiz ötən il ata oldu. Bundan başqa İsveçrədə keçirilən turnirdə dünya çempionu, şahmat tacının sahibi Magnus Carlsen-i mat edərək yarışın qalibi oldu. Geridə qoyduğumuz il güləşçilərimizin də qələbələri ilə yadda qaldı. Macaristanda keçirilən mundialda komandamız 1 qızıl, 2 gümüş və 2 bürünc medal qazandı. 2018-ci ildə bizim yeni dünya çempionumuz oldu. Güləş üzrə bilirsiniz ki, Eldəniz Əzizli bu çox perspektivli idmançıdır və onun həm Avropa, həm dünya çempionatı olmağa böyük sevinci idi. 2018-ci il bizim bütün voleybol üzrə dünya çempionatı yadda qaldı. Çünki bilirsiniz ki, dünya çempionatının finalında oynamaq yəni komanda oyunlarında bu çox çətin məsələdir və bizim voleybolçu qızlarımız artıq 4-cü dəfədir ki, dünya çempionatlarının final mərhələsində iştirak edirlər. Onlar hətta birinci etapdan da keçdilər, birinci qruptan da keçdilər. Ümumiyyətlə, bu çox böyük uğurdur. Bütün bu nailiyyətlər ölkədə aparılan uğurlu idman siyasətinin nəticəsidir. Ötən il olduğu kimi 2019-cu ildə də Azərbaycan mötəbər idman yarışlarına ev sahibliyi edəcək və əminik ki, bu və ya digər turnirlərdə iştirak edəcək idmançılarımız üç rəngli bayrağımızı zirvəyə qaldıracaqlar. Bakı metropoliteni gün ərzində 700 minə yaxın sərnişin daşıyır ki, bu da 25 stansiya üçün nəinki MDB ölkələri arasında, hətta dünyada ən çox sıxlıq təşkil edir. 2018-ci ili Bakı metropoliteni bir sıra təmir və yenidən qurma işləri ilə yekunlaşdırdı. Yeni və daha rahat vaqonların ölkəyə gətirilməsi, təmirdən çıxmış stansiyaların sərnişinlərin istifadəsinə verilməsi görülən əsas işlərdəndir.
Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin baş mühəndisi Əlixan Qasımov ATV Səhərə bildirib ki, hazırda şərti B3 adlanan stansiya, yəni Ceyhun Səlimov küçəsində yerləşən stansiyanın inşasında demək olar ki, əsas işlər başa çatıb. Bu ilin sonuna kimi həmin stansiyanın və Xocasən deposunun bir hissəsinin istifadəyə verilməsi planlaşdırılır. Digər işlər barədə isə Metropoliten rəsmisinin özündən eşidək. 2018-ci ildə bilirsiniz ki, biz Nizami stansiyasını bağlamışdıq qismən. Yəni, sərnişinlərin gedişi, gəlişi üçün onu biz yenidən qurduq, əsası təmir elədik. Bugünləri Nizami stansiyası ilk əvvəl istismara verilənlə də daha saz və daha gözəl vəziyyətlədir. Elmər Akademiyasının ikinci çıxışın açılması, Elmər Akademiyasının stansiyasının tamamilə yeni bir texniki mərhələ çıxarmasını gətirdi, çıxardı. Sahil stansiyası, bilirsiniz ki, sərnişinlərin girişi, çıxışı üçün 9 ay müddətində bağlı idi. Biz onu da 2018-ci ildə təmirini başa çatdırdıq. Eyni zamanda sahil stansiyasında giriş və çıxış üçün cəmsi 3 dənə eskalator nəzərdə tutulmuşdursa, hal-hazırda biz orada 4 dənə Almaniyada istehsal olmuş ən yüksək keyfiyyətə malik eskalatorları quraşdırmışıq ki, bu da həm sərnişinlərin rahatlığını təmin edir. Bakmil stansiyasının yenidən qurulması ilin deməli 18-ci ildə başa çatdırılıb. 2019-cu ildə və 2019-cu il may ayına qədər Xətay stansiyasının əsaslı təmiri və eskalatorların dəyişməsi məsələsini biz həll edirik. Bu məqsədlə artıq yeraltı vestibül təmiri olunub, təmiri başa çatdırıb bir yolun, digər yolun təmirini biz davam edirik. Söz verdiyimiz kimi musiqili qonaqlarımız davam edir. Studiyamız bugün həmişəkindən xeyli fərqlənir. Odur ki, siz də bizdən ayrılmırsınız. Gözəl musiqilər eşitmək istəyirsinizsə, sona qədər bizi izləyin. Bəli, növbəti musiqili qonağımızı təqdim edirik. Öz gənc olmasına baxmayaraq, artıq xeyli böyük bir pərəstişkarlar ordusuna malik olan bir müğənni Xəyyam Nisanov. Xəyyam, xoş gəlmisiniz. Sizi salamlayırıq. Bayramınız mübarək olsun. Xoş gününüz olsun. Bu yeni il sizə uğurlu, düşərli olsun. Çox sağ ol Şahin bəy, çox sağ ol Cəlil xanım. Sizin pərəstişkarların sayı daha da artsın, qat-qat artsın. Bizim əvvələ istərdim ki, bu artıq birinci gün, yeni ilin birinci gününü yaşayırıq, birinci səhəri yaşayırıq, mən belə deyərdim. Və hər kəsə uğurlar arzu edeyim. Bir daha da xalqımıza söyləmək istəyirdim ki, bayramımız mübarək olsun və il boyu hər zaman biz həmrəy olaq. Nəinki dünənləri, çünki dünənləri bildiyiniz kimi yeni ildən bağlı, həm də bizim dünya Azərbaycanlıların həmrəli günü münasibəti ilə hər kəsi təbrik elədik. Amma mən il boyu bunları hər zaman söyləyirəm ki, biz nə qədər mehriban olsaq və nə qədər həmrəy olsaq, o qədər də hər şey gözəl olar. Əlbəttə. Necə keçirdiniz, Xəyyam? Yeni ili necə keçirdiniz? Yeni il bizdə, yəni ailəmizdə hər zaman adət-ənənəmiz var. Mən heç bir vaxt, heç bir il 31-i çalışmıram. Yəni, yalnız evdə və ailənin içində oluram. Bu bir istisnadır. Düzdür, çox keç yatıram, yəni bəzilər kimi yəqin. Oyanmaq biraz çətin idi səhərdəzdən. Amma ona baxmayaraq, yox, çalışmamışam. Yəni, yalnız istirahət ailəmizlə, yaxınlarımızla bir yerdə evdə keçirdim. Amma xüsusi, çətin olmağın xüsusi vurğuladı. Ona görə təşəkkür edirik, təbii ki, başa düşürük, təbii ki, xüsusi bir çətindir belə günlərdə efirə gəlmək. Xəyyam. Çox sağ olun ki, dəvətimizi qəbul etdiniz. Çox sağ olun. 2018-ci ildə ən yadda qalan hadisə nə oldu sizin üçün? Sözsüz ki, yəni ki, hər bir valideyn üçün ən yadda qalan hadisə bu evladın həyətə gəlməsi, mənim qızım olub. Və arzu edirəm ki, kim ki bu hissləri hələ keçirməyib, inşallah tezliklə. Böyük qız olsun, uğurlarına sevinəsiniz, daim fəxr edəsiniz. Təşəkkür edirəm, Allah sizinkiləri də saxlasın. Və hər bir kəsə bir daha da istəyərdim, öz peşəsində uğurlar arzu edim. Bütün həmkarlarıma, dostlarıma, kim hansı peşədə çalışırsa, bu il daha çox uğur gətirsin hər kəsə. Sənət dünyasında necə, yəni orada hansı uğurları əldə etdiniz və 2019-cu ildən gözləntiləriniz nələrdir? Biz 2019-cu ildə çoxlu gözləntilərim var. İlk öncə mən keçən ildən hələ konserti hazırlaşırdım. İnşallah artıq 2019-da bu konsert proqramı ilə çıxış edəcəm. Yəqin ki, bizim də 2019-cu ildən gözləntimiz var. Həmin konsertdə 2 bilet istəyirik. Nəyə ki, siz bütün bizim sənət dostlarımız və bütün sizin kolleksiyonunuzu hər kəsi dəvət edəcəm. Odur ki, yeni klip artıq
efirdədir. Artıq çıxıb 2-3 gün bundan öncə YouTube-da, yəni dinləyicilərimiz izləyə bilər. Mahnı düzdür rus dilində də, amma çox maraqlı bir mahnıdır. Sonra isə yəni ki ayın 4-ü 3 gündən sonra Dubai'da bizim konsertimiz olacaq. Tuzar xanımla birgə bizim səfirliyimiz Dubai'da olan Azərbaycan səfirliyi təşkil edib bu konserti. Orada da yəni ki bizim yəqin həm vətənlərimiz də çoxdur, həm də ki digər əcnəbi xalqlar da dinləyə bilər Azərbaycan musiqisini. Çünki bu konsert proqramında yalnız Azərbaycan xalq musiqisi və Azərbaycan bəstəkar mahnıları səslənəcək. Xeyyam, çətindirmi? Bax, bu indi səfərlər, qastrollar, daim tədbirlər, müxtəlif tədbirlərlə iştirak edirsiniz. Ailəyə, bax, o yeni doğulan körpəyə vaxt ayıra bilirsinizmi? Sözsüz ki, ayıra bilirəm. Ümumiyyətlə, hər bir insan öz qrafik olmalıdır və bütün gün ərzində elətdiyi hansısa bir işləri proqramlaşdırmalıdır. Yəni, planla olsa, yaşayan insansız. İdmanım öz yerindədir. Mən hər gün idmanla məşğulam. Yəni, tezdən. Tezdən, yəni, sabahım idmanla açılır. Sonra isə sözsüz ki... Amma gözlərim körpənin səsi ilə açılır deyəcəksiniz. Necə? Körpənin səsi ilə açılır deyəcəksiniz. O öz yerində, o, yəni, o gün ərzində olur, gecə boyu olur. O zəngili saat rolunu oynayır o körpə. Durandan sonra artıq idman edir. Amma o, yəni ki, xoş yəni, təsiratlardır, əsas odur. Və sözsüz ki, iş hər halda bilirsiniz ki, bizim işimiz axşam olur, 7-dən sonra tədbirlər filan. Olur ki, hər şey çalışıram ki, çatdırım, o da alınır. Çox gözəl, böyük məharət tələb eləyir. Gərgin rejimdə həmçinin ailəyə də vaxt tapmaq, idmanla məşğul olmağa vaxt tapmaq. Amma düz vurguladınız ki, bu vacibdir. Çünki əgər həyatın davamlı olaraq uğurlar gətməsini sizsə, təbii ki, mütləq və mütləq bu cür sağlam olmağa çalışmaq lazımdır. Sağlam olmağın bir rolu da bilirsiniz nədir? O gözəl musiqini eşitmək, dinləmək. Biz istəyərdik ki, sizdən çox gözəl bir musiqi alaq. Çox sağ olun. Ümumiyyətlə, mən arzu edirəm ki, hər kəs nə qədər biz üzümüzdə təbəssüm çox olsa, o qədər hər şey pozitiv olar və yaxşı olar. Hər kəsə bol-bol təbəssüm arzu edirəm. Hər zaman gülün və pozitiv olun. Have a way with me, stay with me, sway with me.
Xüsusi təşəkkür bildirirəm. Əlbəttə, çox ucalara yüksəldi. Çox sağ ol, Şahin. Çox sağ ol, Şahin. Əminim ki, tanışıqlar da eyni istəyir. Tüm kollektivimizi bir daha da təbrik edirəm və istərdim bir daha da hər birinizdə uğurlar arzu edeyim. Yeni ilimiz mübarək. ...2018-ci ili turizm baxımından Azərbaycan üçün uğurlu hesab etmək olar. Turizm agentliyinin yaradılması bu sahənin inkişafı üçün böyük təkan oldu. Bu il həm də ölkəmizdə turizm sənayesinin formalaşmasının başlanğıcıdır. Turistlərin qarşılanması, yerləşdirilməsi üçün bütün lazımi infrastruktur yaradıldı. Yerli kadrların hazırlanması üçün bir sıra adımlar atıldı. Dövlət Turizm Agentliyinin mətbuat katibi Kənan Quluzadə deyir ki, bu ilin sonuna dək 6 ölkədə rəsmi turizm nümayəndəliklərimiz açılıb, növbəti ildə isə bu sayın ona çatdırılması gözlənilir. Artıq göstəricilər var ki, Azərbaycana hansı ölkələrdən və nə qədər xarici vətəndaş gəlib. 11 ay ərzində, ilin 11 ay ərzində bunların sayı 2 milyon yarıma çatıb. Daha çox gələnlər 50% yaxın Rusiya və Gürcüstan vətəndaşlarıdır. Çox böyük artım var. Asiya istiqamətindən, yəni Hindistan, Pakistan və digər ölkələrdən çox böyük artım var. Ciddi artım var Körfəz ölkələrindən. Burada daha çox turist Azərbaycan verən ölkələr. Ərəb Əmirlikləri, Səudi Ərəbistanı, İraqdır. Artım var. Avropa istiqamətindən artım var. Yaxın qonşularımızdan artıq var. Cüzi, məsəl üçün, azalma var Türkiyədən və ciddi azalma var İrandan. Bu da İrandan çıxışla bağlı olan problemlərdir ki, onlar sanksiya altındadır dövlət olaraq və valyuta ilə və s. almaq problemləri var. 2018-ci il təhsil sahəsinin bütün pillələrini əhatə edən yeniliklər də yadda qaldı. Təhsilin əsas dayağı olan müəllimlərin maddi təminatının yaxşılaşdırılması, məktəblərin müasir standartlara uyğunlaşdırılması, resurs təminatı sahəsində müxtəlif işlər görüldü. Bakalavr və magistratura səviyyəsinə qəbul imtahanlarında tətbiq olunan yeniliklər də məhz bu il üçün təhsil sahəsində yadda qalan əsas dəyişikliklərdən oldu. Bu ilin yanvar ayında 2018-2024-cü illəri əhatə edən sağlamlıq imkanları məhdud şəxslər üçün inklüziv təhsilin inkişafı üzrə dövlət proqramı qəbul olunub. Bu proqramın əsas məqsədi sağlamlıq imkanları məhdud şəxslərin təhsil hüququnu təhsilin bütün pillələri üzrə digər şəxslərlə bərabər səviyyədə təmin etmək və onların təhsili üçün maneəsiz mühit yaratmaqdır. Ümumilikdə 2018-ci ili təhsil sahəsi üçün uğurlu hesab etmək olar. Bu il, artıq bu tədris ilində, yəni 2018-2019-cu tədris ilində Azərbaycanın bütün coğrafiyasında 70%-dən çox bizim məktəb, daha doğrusu məktəb yaşında olan balalarımız məktəbə hazırlıq mərhələsinə cəlb olunublar. 2020-ci il Azərbaycanın bütün coğrafiyasında bu səviyyəni 90%-ə çatdırmaq hədəflənibdir. Və şübhəsiz ki, müəllim amili məktəbin və bütövlükdə təhsilin bel sütunudur. Əgər 2013-cü ildə müəllim olmaq üçün 13-15 min ərzə qəbul gəlirdisə, təxminən 4 ildən sonra bu ərzələrin sayı 300% artdı. Yəni, 50 mindən artıq bizim gənc müəllim olmaq üçün deməli, öz ərzələrini elektron qeydiyyatdan keçirirlərdi. Bu illər ərzində təxminən 19 min nəfərə yaxın ümumi orta təhsil müəssisələrindən yeni müəllim gəlibdir və o müəllimlərin də 12 minə yaxını isə bizim dövlətimizin tətbiq elədiyi müxtəlif həvəsləndirici tədbirlərlə Azərbaycanın müxtəlif bölgələrində çalışırlar. Növbəti ildə Koreya hökumətinin bilavasitə yardımı ilə və onların iştirakı ilə Bakı şəhərində yeni yaradılacaq peşə təhsil mərkəzinin
açılışını gözləyəcəyik. Azərbaycan Ali Təhsilinin flaqmanı hesab olunan Bakı Dövlət Universitetinin növbəti tədris ilində 100 illik yubileyi qeyd olunacaqdır. Azərbaycan alimlərinin artıq Cənubi Qafqaz regionunda vaxtı ilə mövcud olan ənənəvi 3-cü yerdə olan olduğu belə deyək, nəticələri bu illər ərzində kifayət qədər yaxşılaşıbdır və yəni publikasiya aktivliyinə görə Azərbaycan alimləri artıq Cənubi Qafqazda birinci yerdədir. 2553 gəncimiz Cənab Prezidentin bilavasitə sərəncamı ilə xaricdə təhsil almaq üçün 2007-2015-ci illər ərzində dünyanın ən yaxşı universitetlərinə göndərilmişdir. Bu təqaüddən yararlanan kifayət qədər gəncimiz həm bizim çalışdığımız Təhsil Nazirliyində və mən qeyd edim ki, Təhsil Nazirliyində bu cür gənclərin 20-yə yaxını hal-hazırda çalışır və ölkəmizin müxtəlif bölgələrində və yaxud da ki, paytaxtımızda onlar çalışırlar. 2023-cü il Azərbaycan Ali Məktəblərinin, universitetlərinin rəqabətliyinin artırılması üzrə onların beynəlxalq müstəviyə daha da yaxınlaşdırılması ilə bağlı dövlət proqramının bilirsiniz ki, qəbul olundu. Doktorantura səviyyəsi üzrə Azərbaycan gənclərinin məhz bu illər ərzində xaricə göndərilməsi bu ali təhsilin keyfiyyətinin daha da artmasına bir təkan verəcəkdir. Biz də müəllimlərimizi, valideynləri, bizim uşaqları, şagirdləri, tələbələri hamısını təbrik edirik və yeni təqvim ilində onlara uğurlar arzulayırıq. Bayramınız mübarək olsun. Davam edirik və artıq dediyimiz kimi bugün bizim çox maraqlı, çox populyar musiqili qonaqlarımız olacaq və indi elə onlardan birini təqdim etmək istəyirik. Azərbaycanda yüz minlərin, milyonların sevimli bir sənətkarını indi dəvət etmişik studiyamıza və biz indi onun yanına gedəcəyik. Bəli, söhbət bilirsiniz kimdən gedir. Öz səsinin məlahəti ilə, özünün gözəlliyi ilə, xanımlığı ilə hər zaman sənətçilər arasında seçilən və illərdir ki, bu sənət dünyasında öz sözünü deyən, təkcə ilə özünün yox, özündən sonra gələn tələbələrə də böyük dəstək olan bir xanımı dəvət etmişik. Və söhbət bizim dəyərli sənətkarımız, xalq artistimiz Mələk xanım Eyyubovadan gedir. Mələk xanım, xoş gəlmisiniz Mələk xanım. Mələk xanım, necəsiz? Bayramınız mübarək. Çox sağ olun. Sizin də bayramınız mübarək. Sizi narahat eləmədik bu bayram günlərində studiyaya dəvət eləməklə, vaxtınızı almaqla. Yəqin ki, siz də istirahat eləmək istəyirdiniz hamı kimi. Amma biz mane olduq, hə? Bizim istirahətimiz səhnədir. Bizim istirahətimiz tamaşaçılarla ünsiyyətdir. Bizim istirahətimiz efirdir, yəni nəğmələrdir, mahnıdır. Sizə deyim ki, tamaşaçılar da elə sizi görəndə istirahat edirlər, bir mənəvi qida alırlar və təbii ki, biz də bir tamaşaçı kimi, bizə də çox xoşdur sizi burada studiyamızda görmək. Çox sağ olun, mənə də çox xoş olur ki, əlbəttə, özəl günlərdə mənə dəvət eləyəndə mənə daha çox xoş olur ki, yəni diqqət, siz tərəfdən diqqət, yəni siz də düşünürsünüz əlbəttə ki, xalqın sevdiyi, xalqın gözlədiyi, özlədiyi sənət adamlarını dəvət edəsiniz. Və bizə də, biz sənət adamları da bir fürsət olur da ki, yəni bu bayramlarda biz də efir vasitəsilə həm xalqımıza təbriklərimizi çatdırırıq, həm də onların könlünü xoş eləyirik də. Dünənki bayramı necə qeyd elədiniz? Gəlin, biraz ondan danışaq. Çünki 31-i hər kəs istəyir ki, öz ailəsi ilə, sevdikləri ilə bərabər olsun. Mən hər zaman sizin kimi sənətkarların, dəyərli sənətkarların, bilirəm ki, onlar bayramı öz ailələri ilə qeyd eləyirlər, onların yanında keçirdirlər, amma daha çox da xalqın içində olmağı sevirlər. Siz dünənki bayramı necə qeyd etdiniz? Çünki xalqın da bayramı əslində elə odur ki, siz orada olasınız, siz onların yanında olasınız, siz kimi sənətkarlar. Əlbəttə, biz xalqın elin sənətçiləriyik də. Sənətkar sözündən mən biraz qorxuram. Bilirsiniz, illərdir. Yəni, çox illərdir. Səhnədə olmağıma baxmayaraq. Bəlkə belə barmaqla sayılacaq qədər mən evdə olmuşam bayramlarda. Çünki bayramlar elə bir günlərə təsadüf edir ki, xarici ölkələrdə də bizi orada arzulayırlar. Biz orada gedib yəni orada onların bayramını işıqlandırmaq üçün təbii ki, orada olmalısınız. Bəli, orada olur. Ona görə yəni bu dəfə də təəssüf demirəm. Yəni bu artıq bizim taleyimizdir də.
Bu bayramda mən evdə keçirtmədim. Çünki ilin artıq sonunda Türkiyənin bir çox şəhərlərində konsertlərdə olduq. Bizim gözəl sənətkarımız Möhlət müəllimlə birlikdə orada kiçik bir heyətlə çox gözəl konsertlər orada, yəni dünya azərbaycanlılarının həmrəylik günü ilə bağlı yeni il şənlikləri, yəni belə çox gözəl bir... İlə çox gözəl yekun vurmuşsunuz, belə demək olarsa. Çox gözəl yekun vurub, yeni ili gözəl sizlə qarşıladım. Bəs 2018-ə bir nəzər salsaq, 2018-də sizin üçün xüsusi əhəmiyyətli olanlar nə oldu? Nələr yadınızda qaldı, nələrə nail oldunuz? Bax, gözəl sualdır. Ümumiyyətlə, mən xoşlayıram ki, ilin əvvəli və sonunda özümə bir hesabat verim ki, ilin əvvəlində yəni, bu il nəyə inəyəcəyəm? Düzdür, plansız yəni, çox işlər olur, amma yəni, özümün artıq planlaşdırdığım, sənətimlə bağlı, şəxsi həyatımla bağlı, ailəmlə bağlı, yəni ilin əvvəlində təxmini bir istiqamət ki, yəni ilin sonuna qədər mən hansı bir işləri görəcəyəm, nə edəcəyəm və ilin sonunda da yenidən özümə hesabat verirəm ki, mən bu ili necə yaşadım, neynədim və o planlaşdırdığım o arzularımı həyata keçirə bildimmi, nail ola bildimmi. Yəni bu hesabat sevirəm, yəni ki, özüm-özümə bir hesabat verməyi. Və ilin sonunda da düşündüm ki, əvvəla birinci onu həmişə düşünürəm və həmişə şükür edirəm ki, şükür bu ili sağ-salamatçılıqla ili başa vurduq. Həm ailəmizdə, həm ölkəmizdə şükür, yəni bəzi o şeyləri nəzərə almasaq, yəni salamatçılıqdır, əminəmanlıqdır, xalqımızın refahı şükür ki, yaxşıdır, sənət aləmində yəni, öz işlərimi düzüb qoşa bildim. Xalqımız yəni, ildən ilə bizi daha çox sevir. Bizi, yəni, o da təbii ki, hər bir sənətçinin özündən asılıdır da ki, əlbəttə, öz sənəti ilə bağlı hansı işləri görür, hansı nə cür özünü təqdim eləyir, nə cür, yəni ildən ilə mən yəni, həmişə çalışıram ki, bunları daha da artıram ki, həm sənətimlə bağlı, həm öz görünüşümlə bağlı. Yəni, çünki bunların hamısı bir-biri ilə bağlıdır. Əlbəttə, bunların əlbəttə. Hamısı heç bir bir-biri ilə ayrı ola bilməz. Hamısı bir-biri ilə bağlıdır. Ona görə, yəni ilin sonunda, ilin əvvəlində səfərdə olduq. Bayaq adlı çəkdim böyük sənətkarımız Möhlət müəllim və bir kiçik heyətlə. Biz Noruz bayramında, Möhlət müəllimin də bayramını təbrik edirik. 100 illik, ölkəmizin 100 illiyi ilə bağlı biz mart ayında Amerikada səfərdə olduq. Çox gözəl bir səfər oldu. Və sonra ümumiyyətlə çox konsertlər oldu. Mən bu il iyun ayında ümumiyyətlə mən həmişə həm özüm bir müəllim olaraq, həmişə tələbələrimə çox gözəl yanaşıram və onlara bir valideyn qayğısı ilə vicdanlı bir müəllim kimi yanaşıram və özüm də öz müəllimlərimin həmişə hörmətini əziz tuturam. Dünyadan keçmiş yəni müəllimlərimin də həmişə xatirini çox əziz tuturam. O baxımdan mən Qulu Əsgərov 90 illiydi bu il, mənim sənət müəllimim, Muğam müəllimim. Onun 90 illik yubileyini keçirtdim Muğam mərkəzində. Yəni, çox bir yüksək səviyyədə bəli, o yubileyi qeyd elədim. Uğurlarınız bol olsun, Mələk xanım. İlin sonunda da Türkiyə səfəri. Bax belə, yəni indi çoxların hamısında da vaxt etibar. Allah sizi ömür bəxş eləsin ki, siz elə hər zamanda özünüz qeyd etdiniz, müəlliminizin adını yaşadırsınız, onun 90 illiyini qeyd etmişsiniz. Sizə də bu cür gözəl. Əslində, Mələk xanım və bu cür sənətkarlar yalnız özləri üçün yox, xalq üçün yaşayırlar, pərəstişlər üçün yaşayırlar və çünki onları nəzərə almalıdırlar öz həyatlarında, öz planlarında və bu təbii ki, əlavə məsuliyyətdir. Sizə... Təbii, hər bir sənətçi, hər bir peşəsindən asılı olmayaraq, yəni o məsuliyyəti hiss edərək hər öz peşəsində çalışır ki, yəni insanların, xalqın, yəni... Dərk eləyirəm də, yəni bu məsuliyyətdir ki, insanlar məni bugün sevirsə... Daha çox sevirsiniz və uğurlarınız daha çox olsun, nailiyyətləriniz çox olsun. Dediniz ki, doğruldum, etimadlarını doğruldum. Dediniz ki, sizi sevənlər, sizi hər zaman sevsinlər, təbii ki, biz də bunu çox arzuluruq, amma hazırda bizi ekran qarşısında izləyən tamaşaçılarımız var ki, onlar fikirləşir ki,
Mələk xanımı ora dəvət etmisiniz. Niyə ondan bir ifa almırsınız? Bax, həmin tamaşaçılarımız üçün istəyərdik ki, gözəl bir musiqi səsləndirəsiniz. Biz də məmnuniyyətlə dinləyək. Mütləq, mütləq. Çox gözəl bir mahnı. Buyurun, dəvət edək sizə.
sağ olun, var olun, var olun Mələk xanım. Əminik ki, bizim kimi indi bütün tamaşaçılarımız da böyük bir ruh yüksəliyi yaşadılar və ilə bax bu cür başlamağın ayrı bir ləzzəti var. Elə mən də onu deyəcəkdim Şahin, çünki 2019 girəndən hər kəsə onu arzuluyuruq ki, gününüz uğurlu olsun, bol ruzlu olsun, bərəkətli olsun, gözəl əhval ruhiyyəniz olsun. Amma düşünürəm ki, bu ifadan sonra, bu gözəl məlahətli səsdən sonra, yəni bunları yaşamamaq doğrudan da mümkün deyil. Hər birinizə elə Mələk xanımın o ifasından sonra aldığımız enerji var. Hər birinizə bax, o enerjini ötürürük və bayramınız mübarək olsun deyirik. Bayramınız mübarək olsun. Ümid edirik ki, bizə baxan bütün tamaşaçılarımızın əhvalı indi çox yüksəkdir, amma bu əhvalın daha da yüksək olması üçün nə etmək lazımdır? Təbii ki, növbəti musiqili qonağımızı təqdim etmək lazımdır. İndi elə bir xanımı dəvət edəcəyik ki, bura. Gözəl ifa desəz, onda. Qayğıkeş ana desəz, onda. O xüsusiyyətlər onda. Və aparıcılıq desək, o da onda. Yəni, bütün xüsusiyyətləri, bütün belə yüksək keyfiyyətləri özündə cəmləşdirən bir xanım var ki, mən onu çox sevirəm. Uzun illərdir ki, biz onu hamımız tanıyırıq, çox sevirik. Bu bizim Elnarə Xəlilovadır. Elnarə xanım, xoş gəlmişsiniz. Necəsiniz? Çox təşəkkür edirəm. Bu əziz gündə məni dəvət etdiyiniz üçün təşəkkür edirəm özəlliklə. Və mənə belə dəyər verdiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun, Allah razı olsun. Bayramınız mübarək olsun. Allah da sizi uğurlu seçsin. Uğurlu olsun bu yeni sizə. Amin, için. Çox sağ olun. Bahəm, bütün bizi izləyən bir mənalı şəkildə bütün tamaşaçılarımıza uğurlar arzulayırıq, can sağlığı arzulayırıq. Çox sağ olun. Elnarə xanım, dünən yəqin ki, ailənizlə birlikdə keçirdiniz bayramı. Yəni, yarısı mənimlə idi. Digər yarısı başqa yerdə idi. Ailə böyükdür, başa düşürsünüz yəni. Hərdən soruşurlar mənə deyir, uşaqlar harada dirəm, yarısı baldızım güldə, yarısı qaynanam güldə. Siz nə vaxt bir araya cəmləşirsiniz? O çox ildə bir dəfə olur, yəni. Bəli, yeni il ərəfəsində ola bilər, Novruz bayramı ərəfəsində. Yəni, bizdə bir siz evin böyüyü hərbiçidir, tez-tez ezamiyyətlərdə olur, tez-tez rayonlarda. Bizim keçmiş həmkarımızdır, buradan ona da salam ünvanlayırıq. Bayramı təbrik edirik. Əslində heç tərk etməyib o işini, sənətini. Yəni, indi də yəni, ancaq çəkir, eləyir belə. Nə vaxt baxsan, öz işində, gücündədir. Hə, yəni, biz onu çox nadir hallarda görürük əslində. Sözümün canı o idi ki, ona görə də biz belə gec-gec görüşürük. Və amma, yaxşı ki, bayramlar var. Amma sizə deyim ki, bu da başa düşüləndir. Çünki biz bir qədər əvvəl də bu haqqında əslində toxunduq bu məsələyə ötəri olaraq. Bəli. Bayram nədir? Bayram ilk növbədə insanların arzuladığı sənət adamlarını görmək istəyirlər bayramlarda. Və siz əgər bayramı evdə keçirsəniz, onlar üçün artıq bayram o qədər də yaxşı olmayacaq. Ona görə də təbii ki, sizin işinizin xüsusiyyəti budur ki, siz gərək tamaşaçıların yanında olasınız, siz gərək sevdiklərinizin, pərəstişkarlarınızın yanında olasınız bu bayramı. İndi gərək seçəsən də, ya bu sevdiklərinin yanında olmasan, ya o sevdiklərinin yanında olmasan, o da çox çətindir, inanın mənə çox çətindir. Müəyyən illər oldu ki, ard-arda mən özümü gecə saat 12-ni vuranda ancaq yollarda tap. Onda baxırdım ki, mən yoldayam, haradansa, harasa gedirəm. Və bu uzun müddət, deyim, bəlkə bir 7 il bu davam elədi. Yəni, bilməm, mən sınadım onu, yəni, nəsə. Mən artıq başladım başqasının əksini arzulamağa ki, ay Allah, istəmirəm, yollarda yoruldum, yeni yollarda qarşılamaqdan. Öz evimdə, eşiyimdə, uşaqlarımla, ailəmlə qarşılamaq istəyirəm. Sonra bir 7 ildə elə oldu. Həqiqətən, bir 7 ildə ailəm, arzular reallaşır deməli. Bəli, qaynanam, uşaqlar, yəni hamımız bir yerdə ailəvi keçirdik, amma indi də belə də, indi yarı-yarıdır. İndi yarısı məndən olacaq. Yəni, optimal bir variant tapmaq lazımdır. Qızıl ortanı tapmaq lazımdır. Amma mən əminəm ki, siz o qızıl ortanı tapacaqsınız. Çünki o 4 uşaqla siz sənətdə də belə möhtəşəm qalmağı bacarırsınızsa, yəni düşünürəm ki, siz bunun öhdəsindən də gələcəksiniz. Əslində, bəli, sevgidən doğur hər şey. Ən gözəl şeylər sevgidən doğur. Elə bilirəm ki, lazımdır. Yəni, elə birim ehtiyac var ki, bu belə davam edir. 2018 sizin üçün nə ilə yadda qaldı? Ümumiyyət, özünüz üçün uğurlu il hesab edirsinizmi 2018-i? 2019-dan nə gözləyirsiniz? Və 2018-i ən yadda qalan, çox uğurlu, ən yadda qalan nə çox olub? Çox məhsuldar, çox produktiv il hesab edirəm özüm üçün 2018-i. Çünki ard-arda böyük layihələr oldu məndə. Yəni, il başladı yanvar, fevral. Əslində, keçən il bir söz vaxtını çəkərdə, yəni qışda, fevral ayında
düzdür, indi bayram ərəfəsidir, amma qarşıdan gəlir o günlərin hamısı və bizim o qan yaddaşımız da mütləq olmalıdır. Yəni mən Xocalı soyqırımına həsr elədiyim bir layihə oldu. Özüm bəstələdim mahnını. Sözlərdən o qədər təsirləndim ki, özüm bəstələdim, sonra onun Azərbaycan versiyası, çünki sözlər almanca yazılmışdı, sonra ingiliscəyə tərcümə olunmuşdu. Mən də onu özüm Azərbaycancaya da çevirdim, yəni maraqlı bir layihə alındı. Amma sonra da ard-arda artıq, belə deyək, daha şən əhval-ruhiyyəli, məsələn, yəni elə bayram əhval-ruhiyyəli oldu aralarında, sırf mənim öz sənətimə aid, yəni bizim belə deyək, pop musiqisi janrında da ifa etdiyim musiqilər oldu. Muxtar Abseynovun iki dostunu oxudum, getdik ona Şəkidə klip çəkdirdik, sonra Xədicə Kərimlinin bir qəşəng mahnısını oxudum, Sevgi Fəslim, ona da klip çəkdirdik yayda. Və ən son, elə 2018-in axırlarında da Nadir Əzimovdan bir mahnı oxudum, sözləri Sabir Abdinovun, sənin olaram. Yəni, əslində, məhsullar hesab edirəm bütün ilimi, bol-bol yaradıcılıqlar oldu. Və əslində, bax, bu dedikləriniz də bir daha onu göstərir ki, Jalənin bayaq dediklərinə əlavə olaraq siz həm də bir vətənpərvər insansınız. Bəli, bax, Xocalı ilə bağlı xüsusi duyğulanaraq nəsə edirsinizsə, öz sənətinizdə bunu da qatırsınızsa, təbii ki, bu sizin həm də vətənpərvər olmağınızdan irəli gəlir. Buna görə də sizə xüsusi təşəkkür. Və biz indi istəyərdik ki, sizdən bir gözəl ifa eşidək. Amma indi bayramdır, yeni ildir, yeni təqvim ilidir və mütləq bayram əhval-ruhiyyəli mahnılar səslənəcək. Mütləq, mütləq əlbəttə. Durun oynayın. Məmnuniyyətlə, məmnuniyyətlə işləyərik. Yeni ilin ən gözəl bir mahnısıdır bu və yeni il alpabasını bundan yaxşı vermək olmazdı. Ona görə təşəkkür edirik. Çox sağ olun. Mən təşəkkür edirəm. Çox sağ olun. Və qoy, gələn yeni il həm sizə, həm elə tamaşaçılarımıza bol ruzi, bərəkət gətirsin. Amin. Hamınıza düşərli olsun. Təşəkkür edirik. Bol olsun. Çox sağ olun ki, dəvətimizi qəbul etdiniz, stüdyomuza gəldiniz. Çox sağ olun. Çox sağ olun. Azərbaycan
Azərbaycan Bəstəkarlar İttifaqı yarandığı gündən musiqi mədəniyyətinin inkişafında çox əhəmiyyətli rol oynayıb. Bu təşkilatın başında həmişə böyük sənətkarlar, şəxsiyyətlər olub. Üzeyir Hacıbəylidən sonra idarə heyətinin sədrləri və katibləri, görkəmli bəstəkarlar Səid Rüstəmov, Qara Qarayev, Tofiq Quliyev və başqaları həmişə bu təşkilata məhz yaradıcılıq proseslərinə təkan verən, bəstəkarlara dayaq olan, onların problemlərinin həllində kömək olan bir təşkilat kimi rəhbərlik ediblər. Azərbaycan Bəstəkarlar İttifaqının tarixi 20-ci əsrdə meydana gəlmiş yeni musiqi mədəniyyətimizin tarixi hesab olunur. Bu təşkilat cəmiyyətin həyatının ən çətin zamanlarında yaranıb və şərəfli yol keçib. Bəstəkarlar İttifaqına 1936-cı ildən ömrünün sonuna kimi dahi Üzeyir Hacıbəyli rəhbərlik edib, bütöv bir bəstəkar nəslinin yetişməsində müstəsna rol oynayıb. Yola saldığımız 2018-ci il Bəstəkarlar İttifaqı üçün də uğurlu il oldu. İlin yekunları və qarşıda görüləcək işlər barədə Bəstəkarlar İttifaqının sədri xalq artisti Firəngiz Əlizadə ATV Səhərə danışıb. 2018-ci il Bəstəkarlar İttifaqı üçün çox əlamətdar bir il oldu. Nə üçün? Nə görə ki, bu il bütün bizim Azərbaycanımız üçün də çox önəmli və mühüm bir zaman idi. Birinci, bilirsiniz, Cümhuriyyətin 100 illiyi qeyd olunurdu. Bundan başqa çox böyük tədbir biz keçirdik. Muğam Aləmi Festivalının, Beynəlxalq Festivalının ki, bu bilirsiniz, bilavasitə birinci xanım, vitse-prezidentimiz Heydər Əliyev Fondunun sədri olan prezidenti olan Mehriban xanımın təşəbbüsü ilə bu festival keçirilir. Bu il bundan başqa biz ilk dəfə Tofiq Quliyev adına deməli müsabiqə keçirdik. Estrada mahnısının müsabiqəsini keçirdik və bu demək olar ki, bütün bəstəkarlarımızı, musiqi şünaslarımızı bu işə biz cəlb etmişdik. 2019-cu ildə birinci bizim Bəstəkarlar İttifaqımızın yubileyidir. Yenə ona bəlkə kiçik yubiley demək olar 85 illiyimizdir və biz misal üçün 75 illiyimizi, 80 illiyimizi çox yüksək səviyyədə xaricdən gələn qonaqlarla birlikdə, konsertlərlə, festivallarla qeyd etmişdik. İpək Yolu Festivalı bilirsiniz, hər il biz Şəkidə keçirilir aylarında. Bu il artıq bizim 10-cu o da yubiley festivalıdır. Çox böyük planlarımız var. Burada həm UNESCO iştirak edəcək, həm də ki, bilirsiniz, Şəki demək olar ki, açıq havada bir muzeydir. Yubileylər çoxdur bizim bəstəkarlarımızın yubileylər. Bəzi yubileyləri biz məsəl üçün filarmoniyada və burada konsert olaraq keçir. Bəzi yəni ən tanınmış bəstəkarlarımızın yubileyləri hətta festivallarla keçirir. 2018-ci il ölkəmizdə fəaliyyət göstərən teatrlar üçün də yadda qalan il olub. Teatrlar qastrol səfərlərinə, festivallara gedərək ölkəmizin mədəniyyətini vətənimizdən uzaqlarda təmsil ediblər. Bir neçə teatrın dövlət səviyyəsində yubileyləri keçirilib, teatr xadimlərinə dövlət mükafatları, təqaüd və fəxri adlar verilib. Bəs görəsən, teatrların 2019-cu ilə nə planlar var, bunu indi biləcəyik. İnanıram ki, 2019-cu ilə də çox uğurlu bir il kimi qədəm qoyacaq. Çünki 2019-un artıq görüləcək işlərin artıq bir növrəsi bugün qoyulub və bu məşqlər gedir. Biri türk xalq nağılı əsasında hazırlanan Kəloğlan tamaşası. Bu tamaşanın quruluş rejissoru, teatrımızın baş rejissoru Qurban Məhsimovdur. Quruluş rəssamı Əfşan Əsədovadır. Digəri isə böyüklər üçün hazırlanan bir tamaşadır. Bu da xalq artistimiz İlham Namik Kemalın iştirakı ilə Rəhman Əlizadənin Don Kixot Abşeronski tamaşası hazırlanır. İnanıram ki, Kəloğlan tamaşası təxminən yanvarın sonuna, Don Kixot Abşeronski tamaşası isə fevral ayına ortalarına təhvil verirlər. Bundan əlavə 2019-cu il üçün artıq bir neçə festivala dəvətimiz var. Yəqin ki, o festivallarda da, festivalların da bəzilərində iştirak edəcəyik. Yəqin 19-cu ildə uğurlu olar bizim üçün.
Biz teatr olaraq artıq bir neçə tamaşamızın məşqlərinə başlamışıq və yeni ilin ilk ayında ilk tamaşamızı premyerasına oynamağı planlaşdırırıq və bu tamaşa dünya ədəbiyyatında çox böyük yer tutan, dünya ədəbiyyatının əvəz olunmaz əsərlərindən biri hesab olunan Antoine de Saint-Exupéry'nin Balaca Şahzadə əsəridir. Və bu əsər Azərbaycan teatrında ilk dəfədir müraciət olunan bir əsərdir. Ondan başqa bizim teatrda artıq bir neçə gündür məşqlərinə start verilmiş Çarəsiz Sərnişinlər tamaşası var və həmin tamaşanın da quruluşçu rejissoru Mehriban Ələkbərzadədir. Musiqili teatr həm də balaca tamaşaçılarını unutmur. 2019-cu ildə də onlar üçün yeni tamaşalar hazırlayır və belə əsərlərdən biri, belə tamaşalardan biri də Tolstoy'un Buratino əsəridir ki, bizim teatrın səhnəsində göstərilməyi planlaşdırılır. Həmin əsərin Buratino'nun da məşqləri gedir və teatrın sevilən aktorları bu tamaşada məşğuldurlar. Buratino tamaşasından əlavə bir neçə yeni-yeni festivallarda, beynəlxalq layihələrdə iştirak etməyi də planlaşdırır teatr olaraq. 2019-cu ildə isə hələlik teatrın rəhbəri ilə bərabər düşündüyümüz yaradıcılıq planına əsasən tamaşaçılarımızı istər böyüklər üçün, istər gənc tamaşaçılar üçün mələcəyə ki, istər dünya, Azərbaycan və Avropa dramaturgiyasının ən layiqli, istər klassik, istər müasir səhnə əsərlərindən ibarət bir repertuar planına düşünmüşük. Teatrımızın rejissoru, əməkdar artisti Nicat Kazımov, deməli, Emmanuel Schmidt'in Tanrıya 14 Məktub əsəri əsasında bir tamaşa üzərində məşqlərə başlayacaq. Sonra mən Tatar dramaturgu, Tatarıstanın və Rusiyanın çox məşhur dramaturglarından biri olan İlgiz Zəyniyevin Şərti adı Burqanın Evi əsəri üzərində işlərə başlayacağım. Rüskan Xalqası Cənnət Səlim olan məşhur Malyerin Daş Qonaq yaxud Don Juan əsəri üzərində məşqlərə başlayacaq. Ölkənindən kənarda bir çox teatrlarla bizim əlaqələrimiz var. Onlar artıq bizdən məktublaşırlar. İnanıram ki, onların dəvət elədiyi festival və yaxud qarşılıqlı yaradıcı əməkdaşlığa əsasən, sadəcə əsasən qarşı iki tərəfli gastrollarımız gözlənilir. Yeni ilin ən gözəl xüsusiyyətlərindən biri də budur ki, bu zaman ailələr birlikdə elə yeni illə bağlı filmlər izləyirlər və bu filmlər sanki bayram əhval-ruhiyyəsini daha da artırır. Amma burada bir çətin məqam da var ki, lazımı filmi tapmaq heç də asan olmur. Filmləri seçərkən hardan bilək ki, bu məhz bizə lazım olan filmdir və bütün ailə üzvlərinin xoşuna gələcək. Biz sizə yardım edərik. Növbəti sujetimiz ən maraqlı yeni il filmləri haqqındadır. Yaşıl eynəkli adam, Azərbaycan tamaşaçılarının yeni il ərəfəsində sevərək izlədiyi bu televiziya tamaşası ilk dəfə 1987-ci ilin yeni il gecəsi ekranlara gəldi. Şərq təqviminə görə 1988-ci il əjdaha ili idi. Elə bu səbəbdən tamaşanın bütün qəhrəmanlarına əjdaha başı aparan yaşıl eynəkli adam tamaşanın finalında qohumlarını bir yerə toplayır. Bu tamaşa uzun illərdir tamaşaçıların sevimli ekran əsəri olaraq qalır. Yeni ilin ilk günlərində izlənilən əsas filmlərdən biri də Rus kinematoqrafına məxsus Qəribə Təsadüf və ya Həmişə Təmizlikdə filmidir. Nadia. Filmdəki hadisələr yeni il günü baş verir. Sovet dövrünün ən romantik filmlərindən biri hesab olunan ekran işi gözəl musiqiləri ilə də tamaşaçıların yaddaşına həkk olunub. Мне нравится, что я больна не вами, что никогда тяжёлый шар земной не уплывёт под нашими ногами. Evdə tək filmi. Bu film bütün zamanların ən maraqlı yeni il filmlərindən biridir. Film yeni il ərəfəsində istirahətə yollanan ailənin bir üzvü Kevin adlı balaca oğlanın macəralarından bəhs edir.
Qəsəbədə Milad gecəsinə hazırlıqlar davam edir. Şəhər əhalisi bir-birinə ən gözəl hədiyyələri almaq üçün yarışan zaman mağarada yaşayan varlıq Grinch hər Milad bayramında olduğu kimi yenə də insanlara necə zərər verə biləcəyini planlaşdırır. Yeni ilə nifrət edən Grinch sonradan qapısını döyən bir qızın vasitəsilə bu bayramı sevir. Merry Christmas, Mr. Grinch. Şimal qütbündə yaşayan və bir pəri olduğunu hesab edən Buddinin yaşı irəlilədikcə boyu da böyüməyə başlamışdı. Beləcə onun əslində bir insan olduğu gerçəyi ortaya çıxır. Filmdə insanların Milad bayramına inancları əks olunub. Where did you say you were from? 1946-cı ildə çəkilən bu film bütün dünyada demək olar ki, hər yeni ildə ən çox yayımlanan ekran əsərlərindəndir. Baş rollarda James Stewart və Donna Reed iştirak edir. Yeni il möcüzələrindən bəhs edən filmin baş qəhrəmanının həyatında peyda olan mələk ona sevinç dolu anlar bəxş edir. 1956-cı ildə çəkilən bu filmdə mədəniyyət evinin işçiləri növbəti yeni il şənliyinə hazırlaşırlar. Mədəniyyət evinin direktoru onların yeni il proqramını təsdiq etmir. Kollektiv direktorun planlarını dağıtmaq üçün əlindən gələni edir. Nəticədə kollektiv yeni ili əvvəl nəzərdə tutulduğu kimi əyləncəli şəkildə qeyd edir. Belə, fasiləmiz bitdi və biz davam edirik. Bu məqamda istəyirdim ki, Jale, biz tamaşaçılarımıza bir sürpriz edək. Tamaşaçılarımız artıq yəqin ki, bilirlər, ATV-nin efirini izləyən tamaşaçılarımız bilirlər ki, Jale həm də gözəl bir ifaya malikdir, gözəl səsə malikdir və Jale-nin çox gözəl bir mahnısı var ki, onu istəyirdim indi burada tamaşaçılarımız üçün ifa etsin. Şahin Bey, məmnuniyyətlə sizin üçün ifa edərəm, tamaşaçılarımız üçün ifa edərəm, amma gəl sonda ürək sözlərimizi tamaşaçılarımıza deyək, təbriklərimizi çatdıraq, daha sonra mahnını işidərik. Buyurun. Birinci gün, yeni 2019-cu ilin ilk günündəyik. Böyük bir başlanğıcın lap əvvəlində. Təbii ki, bu ilk növbədə yeni təqvimin rəsmi zaman bölgüsünün əvvəlidir. Amma eyni zamanda təqvimdə hər bir yenilik qəribə bir təsir gücünə malikdir. Zərərli vərdişlərdən qurtulmaq istəyənlər, idmanla məşğul olacağına söz verənlər, xarici dil öyrənməyə qarşılarına məqsəd qoyanlar nədənsə bunu o biri həftədən, növbəti aydan, yeni ildən edəcəklərini deyirlər. Bu baxımdan əlbəttə ki, ilin başlanğıcı ən böyük psixoloji təsirə malikdir. 2019-cu il başladı, ilk gündəyik. Böyük planların realizə edilməsinə başlamaq üçün unikal imkan yaranıb. Həyatımızı yaxşılığa doğru dəyişəcək start düyməsini basmağın tam zamanıdır. Sabah bu sehir itəcək, sabah gec ola bilər. Elə bugün, elə indi ilin başlanğıcını böyük uğurlarımızın başlanğıcı edək. Bu bir şansdır. 2019 adlı böyük şansınız mübarək. Sağ olun. Bayramınız mübarək.